Salam, Milli Məclis bir neçə gün əvvəl 2023-cü ilin dövlət büdcəsini qəbul etdi. Hər il olduğu kimi bu ilki dövlət büdcəsində də artım var və müstəqillik tariximizin ən iri dövlət büdcəsi kimi yadda qalacaq. Qonağımız Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mikişildir. Tahir müəllim, əvvəlcə aydın olsun deyə gəlin 2022 və 2023-cü il dövlət büdcəsinin əsas parametrlərini müqayisə edək ki, artım hardadır və artım nələrdədir? Çox sağ ol, Mahir müəllim. 2022-ci ilin dövlət büdcəsinin müqayisə edəndə 2023-cü ilin dövlət büdcəsinin həm gəlirləri, həm də xərclərində artım var. Mən sadə dildə desəm, 2022-ci ilin gəlirləri ilə müqayisədə 2023-cü dövlət büdcəsinin gəlirləri təxminən 1 milyard 600 milyon manata yaxın artırılmışdır. Təbii ki, bu artımda həm ölkədə gedən islahatlar, şəffaflaşma prosesinin artması, gəlir, vergi və gömrük orqanları xətti ilə dövlət büdcəsinə yığımların həcminin artması, həm də eyni zamanda Azərbaycanın neft və qaz sektorundan əldə etdiyi gəlirlərin artması fonunda dövlət büdcəsinin gəlirləri artmışdır. Amma eyni zamanda təbii olaraq dövlət büdcəsinin xərcləri də artmışdır və dövlət büdcənin xərcləri də təxminən 1 milyard manatdan biraz çox 2022 ilə müqayisədə artmışdır ki, təbii ki, bu xərclərin artımında da demək olar ki, əksər sektorlarda həm sosial sahədə artımlar özünü bir üzə verir, həm təhsil sahəsində, həm müdafiə və təhlükəsizlik qabiliyyətimizin artırılmasında, həm işğaldan azad olmuş ərazilərin bərpa olunmasından bağlı xərclərin artırılması, həm bildiyiniz ki, Azərbaycan bir neçə ölkədə səfirliklərin təsis etdi, bu səfirliklərlə bağlı xarici beynəlxalq fəaliyyət sahəsində, diplomatiya sahəsində xərclərimizin artımıdır. Yəni bütün bunlar əslində 2022-nin 2023-cü il büdcəsini əsas fərqləndirən amillərdən biridir. Bizim adətən dövlət büdcələrimiz sosial təyinatlı olur, sosial büdcə olur. Bu dəfə bu xətt dəyişməyib ki? Yox, bu dəfə də dövlət başçısının sosial siyasətinə uyğun olaraq dövlət büdcəsinin artıq demək olar ki, yarısına yaxını, təxminən 46%-ə yaxın, bu 15 milyard manatdan biraz çoxdur, sosial xərclərə sərf olunacaq ki, müqayisə üçün deyim ki, 2022 ilə müqayisə etdikdə 2023-cü ilin dövlət büdcəsində sosial xərclərə əlavə olaraq 1 milyard 300 milyon manata yaxın əlavə vəsait ayrılacaqdır ki, bu həm də bildiyiniz kimi Azərbaycanda 2023-cü ilin yanvarın 1-dən etibarən pensiyaların bildiyiniz kimi orta aylıq əmək haqqının artım tempinə uyğun olaraq indeksasiya olunacaq. Bu təxminən 14-15%-ə yaxın artım deməkdir. Həmin zamanda inflyasiyanın həddinə uyğun olaraq bir sıra xərclərdə bəzən sizə pensiya kapitalının indeksasiya olunması ilə bağlı əlavə xərclərdir. Yəni bütün bunlar Azərbaycanda bütövlükdə sosial xərclərin artımına çox önəmli bir təsir edəcəkdir. Həm də nəzərə alsaq ki, sosial xərclərin tərkibində ən çox artan məsələlərdən biri təhsillə bağlı xərclərin artımıdır ki, burada da xüsusən də sosial həssas təbəqələrin, xüsusən də tələbə krediti fondunun vəsaitinə əlavə 8 milyon manatın hesablanması planlaşdırılır. Sertifikasiyadan keçən müəllimlərin əmək haqqının artırılması üçün təxminən 56 milyona qədər manata yaxın vəsaitin artırılması planlaşdırılır. Diaqnostikadan keçən inzibati heyətin maaşının artırılması üçün 100 milyondan belə çox vəsait ayrılacaq. Səhiyyə sahəsində xərclərin artırılması planlaşdırılır ki, icbari tibbi sığorta fəaliyyətinin getdikcə fəaliyyətinin genişlənməsi ilə bu istiqamətdə əhalinin həm dərman, həm də tibbi xidmətlərə çıxışlarının təmin olmasından bağlı bu istiqamətdə xərclərin artırılması planlaşdırılır. Birinci və ikinci oxunuş da müzakirələr xeyli geniş aparıldı. Səhv eləmirəmsə, hətta parlamentdə təmsil olunan siyasi partiyaların nümayəndələri də iştirak edirlər müzakirələrdə. Təkliflər səsləndi. Bu təkliflər hansı şəkildə nəzərə alındı və əgər baxsaq, birinci oxunuşdan üçüncü oxunuşa qədər nəzər salsaq, nələr dəyişdi? İlk öncə deyim ki, dövlət büdcə layihəsi parlamentdə ən çox müzakirə olunan qanun layihələrindən biridir. Biz təkcə dövlət büdcə layihəsinin fikir versəniz də demək olar ki, bir aydan çox müddətdir ki, parlamentdə bu müzakirə olunur. Həm deputat həmkarlarım tərəfindən, həm hökumət üzvləri tərəfindən, dövlət orqanları aktiv iştirak edirlər. Həm də parlament rəhbərliyi tərəfindən bu müzakirələrin keçirilməsi üçün lazım şərait yaradılır ki, ictimailik daha çox təmin olunsun. Çünki büdcə bütövlükdə hər bir deputatın seçildiyi dairədən olan bəzi məsələlərin problemlərin həllinə yönəldiyi üçün həm də deputat həmkarlarıma bu dairələrdən olan insanların onlara etdiyi müraciətlərin büdcədə öz əksini tapması baxımından da bir unikal bir şansdır. Son bir ay ərzində dövlət büdcəsi layihəsi ilə bağlı deputatlarımız 120 dəfədən çox çıxış etmişlər ki, bu həm də əhatəliyin kifayət qədər böyük olmaz, həm də istədiyiniz kimi parlament rəhbərliyinin tapşırığı ilə siyasi partiyaların, müxalifətlər olan partiyaların daha çox hər birinin söz demək və fikir bildirmək haqqının onlara yaradılmasıdır ki, düşünürəm ki, bu dövlət başçısı tərəfindən aparılan
ölkədə bir siyasi islahatların da mühüm bir hissəsinin parlament özü için tapması deməkdir. Biz bunu artıq ikinci ildir tətbiq edirik və bunun effektini də görürük. Çünki müzakirə mühitinin geniş olması, müzakirə mühitinin peşəkar olması həm də qanun layihələrinin keyfiyyətinin artmasına da öz əksini tapır. Təkliflər bir neçə istiqamətdədir. Təbii ki, təkliflərin bir istiqaməti qlobal istiqamətlərdir. Məsələn, deputat həmkarlarımızın bir çoxu çıxışlarında ölkəmizin müdafiə və təhlükəsizlik xərclərinin artırılmasının vacibliyini qeyd edirlər. Çünki bugün regionda baş verən hadisələr, Ermənistan revanşist qüvvələrinin getdikcə daha çox aqressivləşməsi, sərhədimizdə baş verən bir çox hadisələr bizi təhlükəsizliyimizi indidən sonra da daha çox artırmağa sövq edir ki, bu Azərbaycanın bir taleyidir. Biz bunu anlayırıq, başa düşürük. Və dövlət büdcəsinin zaten bu istiqamətdə təhlükəsizlik xərcləri təxminən 500 milyona qədər artırılıb, 8 milyard manatı keçib artıq. Amma deputat həmkarlarımız bunu gələcəkdə daha çox artırmağın vacibliyini qeyd edirlər. Bu bir istiqamət idi. İkinci digər istiqamətlərdən biri, təbii ki, sosial siyasətin daha çox davam etdirilməsi, ünvanlığın təmin olması ilə bağlı ki, həm bəyək qeyd etdiyim kimi büdcədə xərclərdən nəzərə alınsa da, amma bu proses davamlı olacaq, çünki həm də paralel olaraq inflyasiya gedir dünyada. Ərzaq qıtlığı ilə bağlı bir çox məsələlər var ki, həmkarlarımız bunu qaldırırlar. Və qeyd edim ki, 2023-cü ilin dövlət büdcəsində ərzaq qıtlığının yaranmaması üçün dövlət büdcəsindən təxminən 625 milyon manatdan çox vəsait ələv ayrılır ki, bax, bu həm də deputat həmkarlarımı maraqlandıran məsələlərdən biridir. İqtisadi cəhətdən baxsaq, inflyasiyanın qarşısının alınması üçün hökumətin və yaxud da ki, hesabkarlıq mühitinin getdikcə bu istiqamətdə fokus olunması ki, bizim hökumətlə müzakirələrimizdə əsas qaldırdığımız və bizi narahat edən məsələlərdən biridir. Hökumətin bizə verdiyi proqnozda, parlamentə verdiyi təxmini proqnozda növbəti ildə inflyasiyanın orta illik göstəricisinin təxminən 7% olması planlaşdırılır ki, qeyd edim ki, bu il bu rəqəm 14%-dən biraz çoxdur. Ərzaq məhsullarının inflyasiyası təxminən 17%-dən biraz çoxdur. Yəni inflyasiyanın azaldılması bugün bizim iqtisadi siyasət qarşısında duran əsas məsələlərdən biridir. Amma paralel olaraq ərzaq qıtlığının yaranmaması məsələsi də bizi ciddi narahat edən məsələlərdən biridir. Və hökumətlə bizim fikirlərimiz bu istiqamətdə üstə düşüb. Bütün bunlarla yanaşı, hər bir deputatın öz dairəsindən seçildiyi, dairəsindən olan məsələlərin həlli üçün də bağlı müraciətlər var. Bu müraciətlərlə bağlı hökumətə daim müraciətlər olunur. Bunların bir hissəsi hökumətin hesabatlarında öz əksini tapır. Amma biz parlamentdə çıxışımız zaman da qeyd etdik ki, biz hökumətlə bu istiqamətdə hər halda yeni mexanizmin yaranması üzərində işləmək zərurətində qalacaq. Çünki büdcənin formalaşması prosesi ilin əvvəlindən başlayır. Amma indiki halda büdcəyə nəyisə daxil etmək ilin sonunda böyük bir səy tələb edilir. Onun görə düşünürük ki, büdcə formalaşdığı vaxtdan başlayaraq deputat həmkarlarımın etdiyi təkliflərin də sinxronizasiya olunması onların təkliflərini daha tez bir müddətdə büdcə xərclərində öz əksini tapmasına imkan yaradacaq. Amma bütövlükdə həm hörmətli baş nazirin çıxışında bu məsələlərin müzakirə edilməsi, həm hörmətli maliyyə nazirinin çıxışlarında deputat həmkarlarımın etdiyi təkliflərlə bağlı bir çox məsələlərin artıq öz əksini tapması bunu deməyə əsas verir ki, Milli Məclis və hökumət arasında bütövlükdə problemlərin həllində ümumi bir uzlaşma təmin olunmuşdur. Siz dediniz, hədəf 2023-cü ildə inflyasiyanı bir rəqəmli endirməkdir. Baş nazir dövlət büdcəsi qəbul olunandan sonra kifayət qədər geniş və ətraflı bir çıxış elədi və o da etiraf etdi ki, böhranlar bizim makroiqtisadi sabitliyimiz üçün bir təhdiddir. Sizcə bu təhdidlərin qarşısında inflyasiyanı bir rəqəmliyə endirmək mümkün olacaqmı? Bu plandır, bu bəyandır. Yəni ən azı belə deyim də biz hədəfimizi müəyyən etmişik ki, inflyasiya bir rəqəmli olsun. Bunun əsaslandıran bir çox amillər var. Əvvəla dünyanın özündə 2023-cü ildə inflyasiyanın bir rəqəmli olacağından bağlı proqnozlar var. Çünki düşünülür ki, inflyasiya artıq pik həddə çatıb və dünyanın əksər ölkələrində hal-hazırda sərt monetar siyasət yürüdülür ki, yəni bank uçot faizləri qalxır ki, istehlakın səviyyəsi azalsın və inflyasiya düşsün. Artıq dünyada bir ümumi bir trendə çevrildiyinə görə biz də düşürük ki, zaten bizə inflyasiyanın böyük bir hissəsi, yəni inflyasiyanın tərkibinə baxsanız, faizə təsir edən amillərin 60%-i xaricdən idxal olunan məhsulların hesabına yaranan bir inflyasiyadır. Ona görə düşünürük ki, əgər dünyada bu istiqamətdə inflyasiya zəifləyəcəksə, avtomatik olaraq Azərbaycanda da zəifləmək öz əksini tapacaqdır. Digər bir tərəfdən, zaten dövlətin son zamanlarda yaratdığı ehtiyatlar, dövlət ehtiyatları, bundan bağlı büdcədən ayrılmış vəsait, ərzaq məhsullarının yerli istehsalı ilə bağlı dövlətin gördüyü tədbirlər, məsəl üçün bizim ərzaq məhsullarından ən böyük asılacağımız ərzaqlıq buğdayla bağlıdır. Artıq bu ildən etibarən ərzaqlıq buğdanın
insanlar tərəfindən əkilməsi üçün dövlət büdcəsindən əlavə 184 milyon manat subsidiya nəzərdə tutulmuş. Həm əkin subsidiyası, həm də səhv edə bilərsə, həm də məhsul subsidiyası. Məhsulların alışı ilə bağlı dövlət ehtiyatları tərəfindən belə bir proqram mövcuddur. Yəni bütövlükdə bunların hamısının əsas məqsədi ərzaq bolluğu yaratmaqla daxildə özümüzü təmin etmə səviyyəsini artırmaqdır. Və biz düşünürük ki, təbii ki, daxili istehsal nə qədər çox artdıqca, istehsalın həcmi genişləndirdikcə, o dərəcədə daha çox inflyasiyanın aşağı enməsinə bir şərait yaratacaqdır. Düzdür, indiki halda proqnoz verməyə çox çətindir. Çünki dünyada o qədər gözlənilməyən hadisələr baş verir ki, bunun nə isə təsir etməyini indidən hesablamaq çox çətindir. Amma ümumilikdə ən azı hədəf müəyyən olunub ki, təxminən 7% həcmində olacaq. Biz parlament olaraq hesab edirik ki, indiki halda ola bilsin ki, bu rəqəm biraz fərqli ola bilsin. Çünki 7% olması, neftin bir barelinin 50 dollar olması ssenarisi üzrə hazırlanıb. Neftin qiymətinin hal-hazırda, bildiyiniz kimi hal-hazırda düşüşlər qeyd olunur. Yəni, bu neftin qiyməti ilə bağlı proqnoz verilmək kifayət qədər bir çətindir. Amma istənilən halda hesab edirik ki, hədəfin bir rəqəmli olması ən az iqtisadi siyasətin bu istiqamətdə işləməsi baxımından mühüm bir mexanizmin işləməsinə gətirib çıxara biləcəkdir. Təxminən 10% endirilməsi inflyasiyanın kifayət qədər iddialı bir hədəfdir. İnsanların cibində hiss eləyəcəyi məsələlərdən biri də manatın möhkəmliyidir. Sizcə, bayaq siz qeyd etdiniz, dünyada bu sərt monetar siyasətlər qarşısında bizim manatı qorumaq mümkün olacaqmı bu ildə? Ümumiyyətlə, iqtisadiyyatda belə bir yanaşma var. Deyirlər ki, xərclərinizi azalda bilmirsinizsə, daha çox gəlirləriniz haqqında düşünün. Çünki xərclər bir çox hallarda bəzən bizdən asılıdır. Məsələn, qiymətlərin bir çoxunu görürsünüz ki, idxaldan gəlib qiymət artımdır, biz onun qarşısında dura bilmirik. Ona görə bugün əslində bizim iqtisadi siyasətimizin əsas istiqamətlərindən biri əhalinin gəlirlərinin artmasına daha çox şərait yaratmaqdır. Ki, daha çox insanlar qazansa, daha çox gəlir əldə etsə, təbii ki, qiymət artımını daha az hiss edə bilərlər. Bu cəhətdən baxsaq, 2022-ci ilin sonuna qədər bizim əhalinin gəlirlərinin, inflyasiyanın demək olar ki, üst-üstə bərabər olacağını deməyə əsas verir. Bu demək ki, növbəti ildə biz inflyasiyanın bir rəqəmli olacağına nail olsaq, onda əhalinin gəlirləri daha çox özlərində qalar. Gəlirin artması istənilən halda insanların bu təsiri kompensiyas etməsinə imkan verəcəkdir. Bu gəlirlərin artmasında, artımın qorunmasında mühüm məsələlərdən biri manatın kursu ilə bağlıdır. Çünki kursun dəyişməsi istənilən halda avtomatik olaraq insanların həyat şəraitində ciddi təsir edə bilər. Azərbaycanın bugün valyuta ehtiyatları kifayət qədərdir. 6,5 milyard dolları keçib. Və manatın kursuna təsir edən ən böyük amillərdən biri idxal və ixrac arasında olan fərq, bir də tədiyyə balansının cari əməliyyatlar balansında olan fərqdir, defisitdir. Bugün bizim ixracımız təxminən idxalı 10 milyard dollara yaxın üstələyir. Tədiyyə balansının cari əməliyyatlar balansında profisit yox, defisitdir. Ona görə indiki halda bugünkü iqtisadi şərait Azərbaycanın manatın kursunun istənilən bir formada dəyişməməsini şərait yaradır ki, 2023-cü ildə büdcə paketində zaten manatın kursunun dəyişməyəcəyi kimi proqnoz verilir. Əksinə, əgər bugün müdaxilə olunmazsa, tam tərsinə manatın kursu dolara nisbətən daha çox bağlaşa bilər ki, bu da bizim ixracımızın zəifləməsinə xidmət edə bilər. Onun üçün bugün iqtisadi siyasətin əsas məqsədi manatın kursunu sabit saxlamaqla mövcud sosial şəraitin qorunmasına imkan yaratmaqdır. Siz əhalinin gəlirləri barədə danışdınız. Millət vəkilləri arasında bəzən populist çıxışlar eləyənlər olur. Söhbət burada vətəndaşın işləyib gəlir əldə eləməsindən gedir. Evdə oturum, dövlətdən nəsə gözləyim, hər halda söhbət bundan getmir. İstənilən halda dövlətin ödədiyi məbləğ bütün dünyada olduğu kimi Azərbaycanda da minimum ehtiyacı qarşılamaq üçündür. Yəni insanın özünün qazanacağı vəsait hər zaman dövlətin ödəyəcəyindən daha çox olur və dövlət də buna maraqlıdır ki, insanlar daha çox özü qazana bilsinlər. Çünki insan özü işlədiyi zaman, iş yeri yarandığı zaman, özü özünə iş yaratdığı zaman təbii ki, onun əldə etdiyi gəlir dövlətdən ala biləcəyi vəsaitdən dəfələrlə çoxdur. Və bu artıq bütün dünyada da bu cür qəbul olunur. Ona görə biz dövlət yardımı və yaxud da ki, dövlət vəsaitinin büdcədən ödənilən vəsait deyəndə daha çox ünvanlılığın təmin olunması, yəni ki, iş tapa bilməyən və yaxud da ki, işləyərək ehtiyacını qarşılaya bilməyən insanlara dövlət yardımı olmalıdır və bu siyasət də Azərbaycanda yürüdülür. Amma paralel olaraq, təbii ki, daha çox iş yerinin açılması, sahibkarlara köməyin olunması, sahibkarlıq mühitinin inkişaf etdirilməsi, özəl sektorun daha çox inkişaf etdirilməsi baxımından düşünürəm ki, Azərbaycanda əsas iqtisadi siyasət bundan ibarətdir ki, insanlar işləyərək, özlərinə iş taparaq və ya da iş yeri yaradaraq daha çox qazana bilsinlər. Bugün yəni, insanları biz təşviq edirik ki, özləri pul qazansınlar. Bəli, Yaponların yaxşı bir atalar sözü var. Deyir ki, bir insana balıq verməkdənsə balıq tutmağı öyrətmək daha yaxşıdır. Bu, iqtisadiyyatın qızıl prinsipidir. Yəni, bundan ibarətdir ki, insanlara bu alətləri verməklə
insanlara yeni iş yerleri açmak için stimullaştırmakla, yeni iş yeri açan sahibkarlara destek vermekle, onda vətəndaşların sosial ve maddi vəziyyətinin artmasına daha çox imkan yaratmak olur. Nəinki dövlət vəsaiti hesabında minimum ehtiyacların ödənməsi baxımından. Təbii ki, hər zaman buna nail olmaq mümkün deyil. Ona göre de dövlətin ünvanlı sosial yardım proqramı var. İşləməyənlər üçün müəyyən dərəcədə müavinətlərin verilməsi var. Dəstək tədbirləri. Amma istənilən halda bugün fikir verin, hətta belə deyim, işləyən insanın aldığı pensiya belə işləməyərək dövlət tərəfindən alınan minimum pensiyadan daha çoxdur. Yəni bu özü bir göstəricidir ki, insan özü işlədiyi zaman, iş yeri tapıldığı zaman onun maddi vəziyyəti daha yaxşı olur. İşğaldan azad olunmuş ərazilərin bərpasına ayrılan vəsait də artırılıb və 3 milyard nəzərdə tutulub. Təbii ki, bu ilkin yəqin ki, rəqəmdir. Çünki həm büdcə dürüstləşməsi olur adətən və həm də Prezident İlham Əliyev tərəfindən qəbul olunmuş plan var və o plana uyğun olaraq əlavə vəsaitlər də ayrılacaq işğaldan azad olunmuş ərazilərə. Bizim hal-hazırda işğaldan azad olunmuş ərazilərin bərpa olunması üçün indiyə qədər dövlət vəsaitləri təxminən 5,8 milyard manata yaxın vəsait xərclədi. Biz 2023-cü ildə bu vəsaitin 2022-yə nisbətən 300 milyon manatdan biraz çox artılaraq 3 milyard manat olması müəyyən edilmişdir ki, təbii ki, hörmətli başnaçı çıxışında da dedi ki, işğaldan azad olunmuş ərazilərin bərpası üçün ümumilikdə təxminən növbəti 4-5 il ərzində 20 milyard manata yaxın vəsait tələb olunacaq. Bu kifayət qədər böyük rəqəmdir. Amma eyni zamanda nəzərə alsaq ki, birinci qayıdış dövlət proqramı da qəbul olunub və orada hədəflər də müəyyən olunub ki, neçə min ailənin, insanların köçürülməsi, şəhərlərin salınması məsələsi var. Zaten bu bizim qarşımızda duran ən böyük çağırışdan biridir. Çünki ərazidə ermənilər tərəfindən çox vəhşi şəkildə dağıdılmış bir infrastruktur var. Biz bir xarabalıqla üzbəyiz. Xarabalıqla üzbəyiz. Bununla yanaşı, xarabalıqda işləmək istəyirsə, bu zaman mina ilə üzləşirik. Minanın təmizlənməsi prosesi kifayət qədər bahalı və kifayət qədər, belə deyim, işləri ləngidən bir prosesdir. Ona görə bir tərəfdən baxsaq, işləməklə yanaşı, o işləmək üçün şəraitin özünün yaranması belə bizdən pul tələb edir. Ona görə bugün hal-hazırda dövlət vəsaiti hesabından bu məsələlər öz əksini tapır. Amma eyni zamanda Milli Məclis Cənab Prezidentin təşəbbüsü ilə paralel olaraq işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərən sahibkarların 10 il müddətinə bütün vergilərdən azad olunması və hətta o ərazilərdə iş qurmaq üçün idxal etdiyi məhsulların da idxaldan 10 il ərzində azad olunmasına bağlı paket biz qəbul olundu və düşünürəm ki, bu iki paralel prosesin getməsi, yəni dövlət tərəfindən, dövlət büdcəsi hesabından şəraitin yaradılması, insanların geri qayıtması, amma eyni zamanda da yeni iş yerlərinin yaradılması və bölgədə yeni dəyər yaradılması üçün sahibkarların stimullaşdırılması və bu iqtisadi siyasətin növbəti illərdə bizim müşahidə edəcəyimiz iki mühüm istiqamətdir ki, biz inanırıq ki, bu sonunda həm yeni dəyər yaranmasına, həm yeni iş yeri yaranmasına, həm də vətəndaşlarımız üçün layiqli həyat şəraiti yaratmaqla dövlət büdcəsindən vəsaitin daha az tələb olunmasına imkan yaradacaqdır. Minnətdaram sizə Tahir müəllim ətraflı məlumata görə. Qeyd edim ki, qonağımız Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mülkli idi. Biz Azərbaycanın müstəqillik tarixinin növbəti ən iri büdcəsini, 2023-cü ilin büdcəsini müzakirə edildik. Sağ olun.